Hadi. Alo. Alo, bir dakika. Bu kimdi Aybala? Hoş. Kırkılıdır bu uşaq. Neçə günlükdü? Bir aylıqdı bu yüzeyip. Ay cene kurban oğlum ben. Beləyinə bax bunun. İndi belə uşaqlar hardadır beləyli uşaqlar? İndi yuxudan oyandı bu. Gətirin beləyini mən dəyişim. Harda bəliyirsiniz uşağı? Stolun üstündə. Gətir mən beləyini dəyişim uşağı. Ay cene kurban oğlum. Görüm yadırqamışam. Görüm uşaq beləməyi yadırqamışam yoxsa yox. Can. Can. Pardon. Bak, uşağın başına bir bərzat. Batilin aşlarının hamısını yığıblar uşağın başına. Buradan parfüm birisi gəl. Vəziyyət o deyil. Gəl. Harada? Orada bəliyəcəm. Uşaq orada bəliyəlir. Uşaq stolu üstə bəliyəlirlər. Hə, siz bilmirsiniz. Ən yaxşı bələk stolun üstündə olur. Möhkəm bələk. Gəlsənə qurban olum mən. Ay, yenə qurban olum mən. Sən yəqin şey balasan belə. Açıram. Ay Allah, necə gəlinəşir, necə gəlinəşir bu uşaq, necə gəlinəşir. Açıq. Görək, bu parfüm iyisi hardan gəlir? Hə? Açdım. Baxın. Uy! Bu nədir, pijama giyinmisən? Açıb görün burada nə? Tab belə bələk nənəm deyirlər, bu nədir? Pampersiz adı var bu uşağın. Oş, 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 oş. Bu belə. Yaxşı, şikayət eləmə. Şikayət eləmə. Gör səni kim bəliyir. Gör səni kim bəliyir. Kutu kimi. Yaxşı. Hə. Tamam, tamam, tamam. Hələ bu gödəkdir, bu üst, üst döyür bu. Yaxşı, ağlama. Salam. Ağlama, sənə vurma, ağlama. Hayca. Bəli. Hay can, hay can. Hani bunun soskası? Soskası yok, bunu da. Abi yakşam. He. Ne kadar kötü oldu. Bak şimdi. Ben bana şey mi kaçır üstüne? Aha. Nay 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 nay. Allah senden çok versin. Ay Murat. Hay can. Yok, yok, yok. Yaxşı, yaxşı. Yemək istəyir bu? Ondan da, haycan, haycan. Haycan, sən də göy göz olmuşsan. Buna bax, gözləri göydür balamın. Ay Allah, pis gözdən uzaq olsun. Ay Allah, olmayan evlərə versin inşallah Allah. Bunun gözlərinə bax. Oy, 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 oy. Oxşayıb siz tərəfə. Haycan, yaxşı. Get mamanın yanına yemək ye, get. Göndərim səni mamanın yanına. Pampersiz biraz yaşa. Hala sen götür. Səhəb şala. Ucu ucu ucu. Gül abla. Çok.